Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Maddi xərcim çoxdur. İnstagramda qazancımın 80%-ını elə ora xərcləyirəm. Qışda yay geyimi ilə kamera qarşısına keçirəm. Günlərlə xəstə yatıram. Axşamaz xəbər verir ki, bu sözləri əməkdar artist Aybəniz Haşimovanın blogger qızı Aynişan Quliyeva Günün Sədası proqramında deyib. O, İnstagramdakı fəaliyyətindən danışıb. Deyirlər, nə edirsən ki, şəkil çəkdirirsən, amma çox əziyyətlidir. Ora çox pul xərcləyirəm, böyük məsuliyyət tələb edir. İzləyicilərin inamını qazanmaq və saxlamaq lazımdır, deyə Aynişan Quliyeva Günün Sədası proqramında olarkən sözlərində qeyd edib.